İlki əməliyyatımız rinoplastika əməliyyatı idi. Burada məqsədimiz bizim həm xəstədə gözəlliyi yaratmaq idi, üzünə uyğun, cizgilərinə uyğun, harmonik bir burun yaratmaq idi. Həm də nəfəs alma problemi olduğuna görə sağlamlığını təmin etmək idi. Bugün biz bunu etdik, yəni gözəl bir burun alındı. İnşallah nəfəsi də gözəl olacaqdır. Əməliyyatımız da fəsadsız keçdi. Yəni, heç bir qaralma, heç bir iz, heç bir şişkinlik yoxdur göründüyü kimi. Rinoplastika əməliyyatı uzun davam edən, diqqət tələb edən, yəni bir əməliyyat olduğu üçün, yəni bu bir komanda işidir. Ona görə də mən bütün komanda üzvlərimə, hamısına anestezioqdan tutmuş, yəni burada bütün mənə kömək edən bütün personala öz təşəkkürümü bildirirəm.